İyun ayının 6-sında Dəniz Uşaq Bağçasında məzun günü keçirilib. 4 ildir ki, təntənəli şəkildə qeyd olunan gün bu ildə unudulmaz anlarla məzunların yaddaşına həkk olunub. Bağçadan ümumilikdə 19 uşaq məzun olub. Aparıcıların çıxışı ilə başlayan məzun günü uşaqların əyləncəli rəqsləri və bir-birindən maraqlı səhnəcikləri ilə davam edib. Tədbir valideynlərin də aktiv iştirakı ilə yadda qalır. Valideynlərdən İlyasın anası Şahnaz xanım tədbirlə bağlı təəssüratlarını bizimlə bölüşüb. Bu il İlyasın məzun olur. Çox uğurlu, çox gözəl nailiyyətlər əldə edib bu bağçada. Demək olar ki, çox şey öyrənib, ingilis dili, rus dili, məntiqi çox öyrənib, güclüdür balam məntiqi. Bugün Dəniz bağçasından ilk övladım Leyla məzun olur. Leyladan bəlkə çox həyəcanlıyıq. Amma belə təşkilatçılıq üçün və uşaqları olan qayğı üçün təşəkkür edirik bağçaya. Məzun günündən xoş təəssüratlarla ayrılan uşaqlar da öz müəllimlərinə təşəkkür ediblər. Я очень любила садик, мне очень было весело здесь, я буду скучать по садику. Спасибо Мансуру Азеровне за доброту и ласку. Спасибо ей, что она за нами, что она нас учит всему, как надо себя вести, культуру учит. Она хорошая. Самира ханым тоже спасибо говорю. Tədbirin sonunda balaca məzunlar məktəbə qədər hazırlıq dövrünü uğurla başa vurduqları üçün diplomlarla təltif olunublar.